Biz sülh gündəliyinə sadiq, bilirsiniz ki, iki xarici işlər nazirləri arasında bu ayın ikisi Cenevrə şəhərində ilk sülh müqaviləsi üzrə iki tərəfli görüş keçmişdi və həmin görüşdə də Azərbaycan tərəfi gələcək sülh müqaviləsinin əsas elementlərini qarşı tərəfə bildirmişdi. Hazırda biz qarşı tərəfdən həmin əsas elementlərə dair ilkin rəy və cavabları gözləyirik və onun əsasında təbii ki növbəti görüşlərin keçirilməsi müzakirə edilir.